14 sentyabr tarixinə olan məlumata görə son 24 saat ərzində Gürcüstanda koronavirusa 165 yeni yoluxma halı aşkarlanıb və yoluxan insanların sayı 2392 nəfərə çatıb. Bu barədə məlumat hökumət tərəfindən xüsusi yaradılan stopcov.dc saytında yayımlanıb. Sağlanların sayında da artım var. Sağlanların ümumi sayı 1369 nəfər olub. 5882 vətəndaş karantin rejimindədir. 390 nəfər isə xəstəxanə nəzarətindədir. 41 Gürcüstan vətəndaşı müalicə üçün xaricdən vətənə qaytarılıb. Son 24 saat ərzində ölən olmasa da, bugünə qədər ölənlərin sayı 19 nəfərdir. Marneuli'de ailə zorakılığında təqsirli bilinən 1985-ci il təvəllüdlü şəxsə elektron qolbaq taxılıb. Bu barədə Gürcüstanın Daxilişlər Nazirliyindən bildirilib. İstintaqla müəyyən edilib ki, həmin şəxs 1983-cü il təvəllüdlü həyat yoldaşına qarşı fiziki təzyiq göstərib və ölümlə hədələyib. Məişət zorakılığına yol verən kişi elektron nəzarətdə saxlanılacaq. Belə ki, onun zorakılığa təkrar yol verməsi ilə bağlı risk var. Faktla bağlı istintaq davam etdirilir. Qeyd edək ki, sentyabrın 1-dən Gürcüstanda ailə zorakılığı və ya qadınlara qarşı zorakılıqda ittiham olunan şəxslərə nəzarət məhkəmə qərarı ilə elektron qolbaq vasitəsilə həyata keçirilir. Tbilisi'de Temka məntəqəsində lift şaxtaya düşüb. Həmin vaxt liftdə 6 nəfər olub. Bu barədə Net Qazetiya Fövqadə Halların İdarə Olunması Xidmətinə məlumat veriblər. Qurumun məlumatına görə Araşenda korpusunda baş vermiş hadisə nəticəsində bir qadın yüngül xəsarət alıb. Liftdə olanlar arasında az yaşlı da olub. Onların hamısı liftdən çıxarılıb. Daxilişlər Nazirliyinin Acarstan Polis Departamentinin 2 patrul polisinin Acarstan Baş İdarəsinin 1 əməkdaşında koronavirus təsdiqlənib. Bu barədə Interpress News-a Daxilişlər Nazirliyindən bildiriblər. Əməkdaşların testinin cavabı 12-13 sentyabr tarixlərində məlum olub. Yolxanların təmasda olduğu bütün əməkdaşlar müşahidə altına alınıb və onlardan test götürülüb. 3 polis klinikada müalicə keçir. Onların vəziyyəti stabildir deyə məlumatda qeyd olunub. Türkiyə mətbuatının verdiyi məlumata görə dünən gecə Türkiyənin İstanbul şəhərində qadın polislər tərəfindən öz mənzilində ölü tapılıb. Polisin verdiyi məlumata görə 30 yaşlı qadın çox saylı bıçaq xəsarətləri alıb və döyülmə izləri də müşahidə olunub. Qadın Gürcüstan vətəndaşıdır. Türkiyə mətbuatının verdiyi məlumata görə qadın əri tərəfindən öldürülüb. Polis qətildə ittiham olunan eyni zamanda Gürcüstan vətəndaşı olan şəxs axtarır.